ən böyük xəyalı böyümək olan özüm üçün darıxmışam. Böyüdüm, kiçilmək istədim. Uşaqlaşmaq, yenə də uşaqlar kimi qəhqəhə çəkib ürəkdən gülmək istədim. Ən böyük istəyi doyunca oynamaq olan özüm üçün darıxmışam. Oynaya-oynaya böyüdüm. Anladım ki, özüm də bir oyuncaqmışam. Fil olub piyadaları sıradan çıxarmağıma qürrələnərkən, şahmatdakı kimi qüdrətli bir əlin oyuncağı olduğunu anlamamışdım. Ən ağır dərdi yatmaq olan özüm üçün darıxmışam. Böyüdüm. Saxta laylalar belə yuxuya verdi məni. Elə dərindən yatdım ki, həyatın səsküylü zəngləri belə oyada bilmədi. Yatdım, qaldım. Yox, yox, işə deyil. Həyata gecikdim. Ən böyük xəyanəti dərsdən qaçmaq olan özüm üçün darıxmışam. İlk qaçışım çətin oldu, yadımdadır. Dərs mənə tərs gəldi. Qaçdım. İndi həqiqətlərdən qaçdığım kimi. Ən böyük cinayəti qənddandan qənd oğurlamaq olan özüm üçün darıxmışam. Şirinlərdən xeyir gəlmədi heç zaman. Marçamaşla yediyim qəndlər dişlərimi çürüdüb tökdü. Günahı sıçanın boynuna atdı atam, anam. Ən böyük qorxusu üst başını bulamaq olan özüm üçün darıxmışam. Anamdan elə qorxardım ki, böyüdüm. Ruhumu buladım. Anam dinmədi. Dinə bilmədi. Dindi. Bilmədim. Ölmüşdü. Ən qəddarlığı həyətdəki pişiyin ayaqlarını bir-birinə bağlamaq olan özüm üçün darıxmışam. Elə məsum günahlarım var idi. Böyüdüm. Günahlarım ayaqlarımı bağladı. Haqqa doğru gedə bilmədim. Darıxmışam. İllər öncə itirdiyim o sevincli üzüm üçün darıxmışam. Sənin üçün məndən gedən, səndə qalan özüm üçün darıxmışam. Darıxmışam. Doğularkən ağlayarmışam, deyərdi anam. Sənə mənim öyrətmədiyim yeganə şey ağlamaqdır, deyərdi. Gülmək isə sonradan mənə həyat öyrətdi. Və mənim ilk öyrəndiyim saxtakarlıq gülmək oldu.